Qonaqlarımızı salamlayaq. Bakı Marafon Klubunun təsisçisi Iron Man, yarışın aparıcısı Firdovsi Kərimov bizlə bərabərdir. Xoş gəlmisiniz. Bu təqdimata alqışlar düşür. Çox sağ olun. Salam verik, sabahınız xeyir. Xoş gördük. Qələbə qaçışı yarışının qalibi Toğrul Məmmədli burdadır. Toğrul, biz sizi təbrik edirik. Siz birinci olmusunuz. Həm də Toğrul. Qələbə qaçışı yarışının qalibi uzun və orta məsafələri tez bir zamanda qət edən ən sürətli xanım atletimiz Anna Yusupova da burdadır. Anna xanım, sizi də salamlayırıq. Və ən güclü atlet deyə bilərik. Anna xanım barəsində onu deyim ki, təsəvvür edək ki, adi bulvardan qaçışdan başlayıb. Yəni bir dəfə sən qaçmışsan axı. Qaçışa çıxıb. Mən yürüyüş eləyəm. Bir dəfə yürüyüşə çıxıb, yaxşı, yürüyüşə çıxıb, sonra qaçışa çıxıb. Sonra deyim ki, deyəndə mən niyə marafonçu olmuram ki? Mən niyə ən sürətli xanım atlet olmuram? Yadımda saxlamışam hər şeyi. Xoş gördük sizi. Firdos, necəsiz? Əla. Yaxşısınız. Bayramımız mübarək yeri gəlmişkən. Bayram əhval ruhiyyəsi var bizim hamımızda. Və dünənki qələbə qaçışından sonra əhvalımız çox gözəldir. Firdos, siz qaçış etmədiniz, siz qaçmırdınız, siz aparırdınız. Xeyr, dünən başqa bir məsuliyyəti həyata keçirirdim. Aparıcılıq idi mənim məsulim. Misiyanız? Misiyam, əlbəttə ki, mən nə qədər qaçmaq istəsəm də. Amma yeri gəlmişkən 18 min addım atmışam dünənləri. Deməli ki, idmançıların yerinə həyəcanlanırdı. Həyəcanlanmışam, idmançılarla bir yerdə finişi qaçmışam, o finiş zolağında. Danışa-danışa. Necə yürüyüşsün? Göstərə bilərsiniz ki, danışa-danışa necə qaçırsınız? Mümkün deyil də siz qaçmadan orada dayanasın. Mütləq bir hərəkət. Tamamilə doğrudur. Biz marafonçuyuq axı. Biz marafonçu olduğumuz üçün həm belə bir tədbirlərin keçirməsi bizi həqiqətən daxildən çox sevindirir. Biz çox sevinirik ki, yəni Azərbaycanımızda, bayaq siz vurguladınız kimi, Bakımızın bulvarımızda, gözəl bulvarımızda, axı bizim bulvarımız çox gözəldir, axı bizim bulvarımız çox yaşıldır və hazırda bu dəqiqə belə yarışların təşkil olması bütün qaçışla məşğul olub və qaçış sevərlər üçün bu bir bayramdır. Biz də hər kəs istəyirik öz tövbəmizi verək. Bu tədbirin səbəbini biləndə, səbəbinə gələndə bu başqa bir əhval verir. Dünən Cənab Nazir də bildirdi ki, yəni 2 il əvvəl ki, bizim müzəffər ordumuzun bu çətinliklə əldə olunan qələbəsi üçün bizim üçün 10 kilometr qaçmaq yanı həqiqətən nədir ki? Çox xırda bir şeydir, bəli, tamamilə doğrudur. Toğrul bəy, birinci yerdə gəldiniz. Əvvəla, biz deyərdik ki, bu qələbə qaçışı barədə məlumatı haradan əldə elədiniz, necə qoşuldunuz, necə birinci oldunuz bu barədə, biraz neçə kilometr məsafəni qət ediniz, hansı marşrut üzrə hərəkət elədiniz? Neçə sual verdin, oha bir də. Danışdığında biraz səhvət etsin. Ümumiyyətlə, keçən ildə bu belə bir yarış təşkil olunmuşdu, zəfər qaçışı. Orada sadəcə olaraq məsafə bir məsafə idi, 5 kilometr idi. O həmin məsafədə mən nəticəm yaxşı olmamışdı və istəyirdim ki, bu səfərki yarışda daha yaxşı nəticə göstərim. Amma dünənki yarışda daha doğrusu 3 məsafə var idi. Mən də əsasən 3 kilometrə hazırlaşmışdım. Yalnız start xəttində Firdovsi bəy dedi ki, mükafatlandırma yalnız 10 kilometrdə olacaq. Mən də 10 kilometrə qaçmaq istədim, çünki mükafatlandırmaya düşmək şansım olduğunu düşünürdüm. Başqa sualınız yadımdan çıxdı. Görsən, dedim, sənə çox sual verdim. Çox sual verdim. Marşrutu soruşdum ki, hansı marşrutu sizə qaçırdınız və rəqiblərinizi xatırlayırsınız, kimlərlə yarışırdınız? Bəli, Elman Abışovla yarışırdım. İlk dəfədir ki, mən bu arada Elman Abışovu keçirəm. Əvvəlki yarışlarda, Respublika çempionatlarında həmişə o qalib gəlirdi, birinci olurdu. Ya iki olurdum, ya da üç olurdum mən. Ona görə ayrıca bir sevinç var. Nəhayət ki, dediniz. Nəhayət ki, birinci yer. Bu medal da sizə aiddir, masanın üzərindəki. Bəli, bizdə də belə medal idi mən. Yox, Toğrul aiddir. Mənim mən aid deyil. Bizim deyil. Deyil ki, məndə də var ondan. Ondan tutdum ki, ona aid deyil. Və bizim xanışlarımız. Hava da elə yaxşı deyildi də. Dünən yağışlı hava var idi, küləkli idi. Mani olmur ki, ümumiyyətlə, qaçanda. Amma Iron Man olaraq məncə artıq siz bunlara alışmışsınız. Bəli, çətin hava şəraitlərində məşq edirik əlbəttə ki, ona görə öyrəşmişik artıq bu tip hava şəraitlərinə. Amma külək, belə deyim, daha çox sürətə mani olur və nəfəs almağa daha çox çətinlik yaradır. Amma yenə ötəsindən gəldiyini. Firdovsi elə qışqırıb ki, Toğrul qorxu qaçıb, bəh qaçıb. Mən elə başa çıxdım. Bir də mən bir məqamı vurğulamaq istəyirəm. Deməli, səhər-səhər yuxudan oyalan kimi bu yağışı görəndə, küləyi görəndə mən fikirləşdim ki,
Biz özümə görə yox. İdmançılar sevir bu hava nəslində. Qaçışçı üçün bu hava ideal hava idi. Doğrudan. Məncə, bəli, bəli, bəli. Külək çox, və yağış deyirsiniz. Yağış, külək, yəni velosipedlə müqayisə edirəm. Soyudur da insana. Velosipeddə bu daha çətindir də. Yəni velosipeddə küləyə amma qarşı. Amma qaçırsansa? Amma qaçırsansa bu daha özün rahat hissəsən, daha az su istifadə edirsən. Biz Toğrulla bir yerdə Tallinn-də olmuşuq Ironman-də və mən o Ironman-ı eləyəndə Toğrul bilir ki, necə külək, necə yağış var idi. Leysan idi. 9 saat ərzində o leysan içində olduq biz. Amma bu yarışdır, bu eləməliyik. Və dünənləri gəldik. Nəzətdir, o sizin üçün. Biz siz necə deyik? Yəni eləməlisən. Xoşunuza gəlirdi yoxsa gəlmir? Mənim şəxsən xoşuma gəlmir. Gəlmir. Amma bu belədir, yəni bu faktdır. İdmançıyıq, bunu eləməliyik. Eynək filan taxırdınız o halda. Əlbəttə ki, hər şey var. Bizim necə lazımdır, biz özümüzü təchiz eləyirik. Bəs amma yağış yanda o eynəyi taxanda indi silən qoyursun? Yoxsa bunu necə təmizləyirsiz bəs qaçır? Həqiqətən, həqiqətən. Dünənki hava şəraiti, mən düşünmürəm ki, çox əlverişsiz idi qaçış üçün. Amma bir çox insanlar, həvəskar, o belə deyək də, təzə gələn insanlar üçün ola bilsin ki, o elə görünürdü ki, çətin olacaq. Başlayana qədərdir də. Başlayana qədərdir. Amma dünənləri bilirsiniz nə qədər insan birinci dəfə ümumiyyətcə qaçışa qoşuldu. Mən dünənləri intervyu götürürdüm qaçanlardan start xəttində. Çox insanlar ümumiyyətcə birinci dəfə gəlirdilər. Və Anna xanımla da söhbət edək. Anna xanım, xoş gördük. Sizin təəssüratlarınız? Çox yarış çox gözəl keçib. Mənim üçün hərbiçi olduğuma üçün bu yarış lap çox belə xüsusi məna daşıyır. Çünki Zəfər bayramı həsr olunur bu yarış. Fred demişkən, Firdosi müəllim demişkən, yəni hava çox pis idi həqiqətən. Səhər də mən də durdum, dedim yəqin ki adam az gələr. Amma ora gələndə görəndə bu nə qədər cəmaət gəlib bura. İham mı gözəl bir əhval ruhiyyə ilə gəlib. Biz də Bakı Marafon Klub uşaqları ilə bir yerdə olmuşduq orada. Hamı startda dayanmışıq. Yəni bu hava bizim yadımızdan çıxıb ki, necə də hava pisdir. Heç hiss eləmədi. Hamı da mayka ilə, şortla olmuşdu, amma hiss eləmədi o havanı. Bir də bayaq dediyimiz məqamda səbəb də önəmlidir. Sizin də vurguladığınız kimi bizim zəfərimizin şəninə belə bir xeyriyyə tədbiri Anna xanım, təşkil olunursa. Sizin qarşınızda 2 dənə medal var. Çox medal var. Sizin də əsas məsələ. Hə, sizin doğru. Yox, məndir, qoymuşam ora. Bu birinci yer üçün. Birinci yer. Bu da hamı üçün, finiş eləyən üçün. Aha. Hamıya verildi. Dünənkinin medalıdır bu. Bəli, bəli. Hər ikisi. İkisi də. Toğrul niyə gətirməmisiniz bəs? Aa, nə maraqlı. Çox keçək. Sizdə də bundandır, Toru. Çox maraqlı. Deməli, bu birisi medalı hər 10 kilometri finiş edənə bu medalı verirdilər. Aha, digər isə? Amma digər birinci yer tutmaq lazım idi. Buna hamıya verirdilər. Bu 10 kilometri finiş edənə. 10 kilometri qaçan hamı. Finişə gəldinsə, sənə bunu təqdim edirlər. Amma birinci yer, təbii ki, daha ağır medal verirlər. Firdosu kökəlmişsiniz o. Bir marafonçu necə kökəlir? Mən o maraqlıdır. İnanırsınız, bu hamıya maraqlıdır. Hamı düşünür ki, mən çox yiyirəm və az hərəkət edirəm. Ayağın qalxında zəhmət olmasa. Əziyyət çəkirsən, qorxu edeyim. Marafonçuya kimi edirsən. Hamı düşünür ki, mən çox yiyirəm və az hərəkət edirəm. Amma mən sizə vurğulayım ki, mən dəhşət çox hərəkət edirəm. Yəni, həm iş prosesində, həm mən stol tenisindən məşğulam, belə yarı profesional səviyyədə, həm voleybolla məşğulam, həm qaçışla, həm velosipedlə, həm üzgüçülüklə, bu qədər hərəkət. Amma yediyim də azdır. Həm də emosional insansınız, həm də emosional insanlar da çox kökənlilər. Azdır, azdır, ağa bəy, yəni ona mütənasib deyil. Hətta bir dəfə eksperiment keçirdik, o eksperiment barədə yazınız varsa məlumat verim. Bir dostumla mən, biz getdik Paris marafonunu qaçmağa, və Fransaya getdik. Bəli, Fransaya getdik 5 gün ərzində. Biz getdik, əlbəttə ki, Paris marafonu dünyanın ən gözəl marafonlarından biridir. Və biz eksperiment keçirdik, gedəndə. Yəni, eyni samolyotdan bir yiyirik, bir içirik. Və əlbəttə ki, Parisdə qaçmaq mümkün deyil. Hər gün Parisdə qaçırdıq uzun məsafələr. Və nəhayət necə oldu? Nəticə. Dostlar, deməli, gəldik. 5 gün ərzində 120 kilometr qaçdıq. 120 kilometr 5 günə. Bəli, bəli, bəli. Bir yerdə bir içirdik. Nəticə itibarilə dostumuz 3 kilo arıqladı. Mən isə 2 kilo kəldim. Aferin, bravo. Bu möhtəşəm göstərir. Bundan sonra dostum dedi ki, ay Firdosi, biologiya, fizika, kimya qanunları sənə işləmir. Qardaş, sən qaçmasan nə olarsan biz? Təsəvvür eləyin. Anna xanım. Peki, yoxlayasınız, qaçmasanız arıqlayacaqsınız. Yox, lazım deyil. Yerləşməyəcək kresli. Onda gəlçim, anı tək otursun. Anna xanım bayaq dedi ki, biz bərabər gedirik, görüşürük, bərabər yiyirik. Amma deyir, heç çox da yiyən adam deyil, Firdosi bəy. Çox yemək də qəbul eləmir. Yəni, mənə
baksanız, mən inanın ki bu boyda qablarda yemeyim. Mənə baxanda deyirlər, sən hara yerləşir o yemək? Xoşbəxt adamsız. Anna xanım, siz uzun müddə neçə idi qaçırsınız? Neçə idi qaçır? 2016-dan başladım həvəskar kimi. 2009-da artıq profesional kimi başladım məşq eləməyə. Mənə qanaqlıdır, rəqibləriniz kimlər idi? Kim bu söhbət qələbə qaçışından gedir? Kim idi ki sizin üçün çox böyük rəqib idi? Toğrul Bayaqlar dedi, hətta dedi ki, bir neçə dəfə uduzurdum, amma nəhayət ki, qalib gəldim. Sizdə rəqiblər kimlərdir? Mən biləyəm ki, o qədər çox rəqibiniz yoxdur. Mən sizə belə deyim, özümü biraz tərifliyim də. Tərifliyim təbii ki, mən sizə tərifləyəcəm biraz. Bu dəfə mən kişilərin arasında üçüncü oldum. Yəni birinci Toğrul oldu, sonra Elman, sonra mən gəldim. Xanımlar, rəqibləriniz yox idi? Rəqiblər var idi, amma biraz arxada qaldılar. Biraz arxada qaldılar. Biraz var idi, da bəlkü var idi. Demək, xanımlar arasında sizə rəqib yoxdur da hələ ki? Burada belə deyim, hələ ki hiss eləmirəm ki, belə bir xanım olsun ki, mən o ilə aparım. Aha, buradan bir səsləndi. Hansı xanım çıxa bilir? Nə deyirsiniz? Bak, kim marafonu? Amma istəyərdim siz dediyiniz kimi, biri olsun. Onun üçün bu motivasiya olsun. O desin ki, Anna xanım deyir ki, mən onu keçə bilmərəm. Başlasın bir daimi məşq eləsin. Bir gün yarışda dünən kimi Firdosi müəllim starta, kimdir o Elmanla Toğrul bəy finiş eləyəndə, onlar da orada sprint olub, biraz rəqibət aparıblar. Yarışıblar. Kimdir o gəlir, kimdir o? Mən görmək, anladı yoxsa başqa, yəni mən də onu görmək istəyərdim bizdə, bizim hanım olsun. Haricdən gələn idmançıları demirəm, iminə sırf bizim idmançımız. Bizim xanımlardan kimsə. Səsləndi də, var ümumiyyətlə, qoşulanlar var, marafonda yenə qoşulan var, xanımlar, xanımlara çöpək edir. Bəli, bizdə var qaçan xanımlar. Amma hələ ki, nəticə o deyil, yəni bildiyiniz gəlir. Yəni, nəticələri var, amma sadəcə hələ ki, mənə yaxın gəlməyiblər də. Yeni bir qonağımız da orada marafona qoşulmaq istəyir. Əgər mümkün olsa, onda qoşarız marafona. Təşəkkürlər, minnətdarıq sizə. Mən bu medalımızı qaytarım. O birində olar. Qaçanlar arasında yetəri qədər məşhur simalar da var imiş. Məşhurlar da gəlmişlər. Yaşlı nəsli nümayəndələri də var idi, qoşulmuşlar. Deməli, mən sizə bir maraqlı bir fakt deyim. Qaçışlar, ümumiyyətlə, dünənləri bizdə mükafat oldu. Ən əzimli iştirakçı və bu mükafatın qalibi oldu Tarverdi Əliyev, hansının ki 83 yaşı artıq var, yəni 84-cündədir və hamımızı şoka salan Tarverdi Əliyev. Təsəvvür edirsiniz, 84 yaşlı iştirakçı. Amma o bir çox idman növlərlə məşğul olur, triatlonda da. Xeyr, xeyr, Tarverdi Əliyev ancaq marafonçudur. Ancaq marafonçudur. Ancaq qaçışçıdır, bəli. Və hər gün qaçır. Ən əzimli idmançı dediniz, bu mükafatı. Toğrul, siz triatlonçusunuz, düzdür mü? Triatlon idmanı məşğul olur. Hazırda gördüyümüzdür. Bəli, bəli, tanır oldu. Təltif edirsiniz. Bu da Tarverdi Əliyev. Tanrıverdi bəy. Baxın, Tanrıverdi bəy həm də ki, Azərbaycanı xarici marafonlarda çox gözəl təmsil edir. Çünki 80 plus kateqoriyalı yaş var marafonlarda. Tanrıverdi dayı, Tariq dayı biz ona deyirik. Tariq dayı da hər zaman birinci olur o kateqoriyada. Əla, mütəkkəsdir. Toğrul, sizin növbəti hədəfiniz kimi keçməkdir? Var belə bir idmançı? Növbəti hədəfim inşallah xarici yarışlarda ölkəmizi daha yaxşı təmsil eləmək, yəni orada medal qazanmaq istəyirəm. Uğur olsun, hər üçünüzə biz uğur arzuluyuruq. Bakı marafonunda da arzu edirəm ki, birinci gələsiniz. Hətta biləyəm ki, çətindir Bakı marafonda, çünki xaricdən qoşulan marafonçular da var, onlarla bir balaca rəqabət aparmaq biraz çətin olur. Amma arzu edirik ki, növbəti ildə 2023-cü ildə Bakı marafonunda qalib olasınız. Bizim qonaqlarımız çox maraqlı qonaqlar idi. Asqıran siz idiniz, Firdosi? Bəli. Siz soyuq olub, ha, dənlər bu bədənin müdafiə sistemidir. Bəli. Təşəkkürlər. Normaldır. Firdosi Kərimov, Bakı Marafonu Klubunun təsisçisi, Iron Man, Dəmir Adam, yarışın aparıcısı, dünənləri qələbə qaçışı yarışının aparıcısı olub. Təşəkkürlər Firdosiyə. Qələbə qaçışı yarışının qalibi Toğrul Məmmədli də bizim qonağımız idi, təşəkkürümüzü bildirir. Qələbə qaçışı yarışının qalibi uzun və orta məsafələri tez bir zamanda qət edən ən sürətli xanım atletimiz Anna Yusupova da bizlə bərabər idi. Təşəkkürümüzü bildirik, sizə uğurlar arzuluyuruq. Nə yaxşı ki, gəldiniz, xoş hisslər bəxş elədiniz. Bayramımızın mübarək. Görüşmək ümidi ilə. Zəfərimiz mübarək olsun.